Hər vaxtınız xeyir olsun. Qarabağın Avrokuboklardakı çıxış coğrafiyası kimi CBC Sport'un da yayım coğrafiyası genişlənir və sizi Avropanın ən qərb nöqtələrindən birindən salamlayırıq. Cəbəlli Tarixdəyik. Victoria Stadionunda bir neçə dəqiqə sonra 2023-24-cü illər mövsümü UEFA Çempionlar Liqasının birinci təsnifat mərhələsinin ilk görüşü start götürəcək. Çempionumuz, Avrokuboklardakı qürurumuz Qarabağ. Yeni mövsümə uğurlu, daha da uğurlu, tarixi olacağını umduğumuz, ümid etdiyimiz yeni mövsümə Cəbəlli Tarixdən Böyük Britaniyanın dəniz ərazilərindən başlayır. Azərbaycan təmsilçilərinin ilk qarşılaşması bu mövsüm start götürür və Qarabağa uğurlar arzulayırıq. Belə şəraitdə həm rəqibin sıx oynadığını, Maman istiliyi, həm də əlbəttə mövsüm ilk oyunu olduğunu nəzərə alsaq, Qarabağdan yüksək tem, super tem gözləmək doğru olmazdı. İndi Nəriman topu 5 üçün saxlayır. Hakim bildirir ki, Lincoln oyunçu qaydanı pozub, hərçənd İtan Brito əksini iddia eləyirdi. Qayda pozusu cərimə meydançasından kənarda olub, şübhələr yaranacağı təqdirdə daxilindədir, cərimə meydançası daxilindədir. Var müdaxilə eləməlidir. Əgər penalti tığdı. Göz qırpımları alandı rəqiblərindən. Andrade ötürmə Nəriman Xanzadə. Nəriman Xanzadə heç qol vura biləcəyimi yox. Alınmadı. Yaydan müdaxilə gəldi. Andrade vurmaq olarmı? Andrade indi zərbə indirir. Yol üstü müdafiəçə top toxunur. Sürətini, sərtliyini itirir. Bu zərbə və qapçı üçün asan yemdi. Omuzun ötürməsi. Müdafiə arxasını açılırdı və çox təhlükəlidir indi. Gomez. Çarudin aladır və hesab açır. Kike Gomez hesab açır 25-ci dəqiqədə. İbrahim uzun ötürməsindən sonra. Zubir. Tapdı Nərimanı. Nəriman Xunzadə sola çəkdi. Yenə zərbə vuracaqmı? Vurur və top qapı dilindən qayıdır. Nəriman. Yankovic vurmaq lazımdır. Zərbə indirir Yankovic. Top qapıdan aralı keçir. Ötürmə gəlir yüksəkdən. Başla zərbə Zubirdən. Top yenə qapıya düşmədi, amma birinci sənə müqayisədə əlbəttə ki, inkişaf var, progres var. Quliyev cərimə meydançasında Elvin çevirdi və hesab əvəzləşdirmə lazımdır indi. Nəriman Xunzadə ötürmə verdi. Bəlkə zərbə vurmaq lazım idi orada. Zubirə dərinində ötürmə. Ayu, Zubirlə birə birdi. Cica! 58-ci dəqiqədə Qarabağ hesabı bərabərləşdirir. Zubir mübarizə tutdu oyuyla. Topu Cicaya saxlayır və Albaniyalı futbolçunun Qarabağ formasında ikinci qolu. Bu iki qol arasında ən önəmlisi də əlbəttə ki, bu qol. Cica ilk topunu ötən mövsümün sonuncu qarşılaşmasında Turanla oyunda keçirmişdi rəqib qapısından Qarabağ formasında və 59-cu dəqiqədə rahat, hər halda bir qədər nəfəs almamıza şərait yaradır. Zubir burada mübarizəni utdu, ayı uğursuz oynadı, Cicanın zərbəsi isə qarşısı alınmazdı. O qədər qüvvətli və dəqiq vurdu ki, Dəli Kolingin heç xəbəri olmadı az qala bu topdan. 1-1 dəyişiklik hazırlanarkən Qarabağ hesabı bərabərləşdirir. Bu əslində ustalıq deyərkən, fərdi keyfiyyət deyərkən bunları nəzərdə tuturuq. Zubirdən sağcına Andrade. 5-3 dəstək verdi Andrade. Sola çəkdi Andrade. Yerlə zərbə düz qapısının üstünə. Hər şey yaxşı eləmişdi. 2 dəqiqədən 3 dəqiqə yaxındır ki, top meydana tərk eləmir. Cəfər Quliyev yerlə və alınmadı. Son anda müdafiəçinin toxunuşu var. Ötürmə pis deyil. Başla zərbəyə Vəhluldan. Top qapının üstündən keçir. Mübarizəni utdu. Amma zərbəsi keyfiyyətdə alınmadı. Bir gəmişən cavab oyunu ayın 19-unda Bakı Olimpiya stadionunda azarkeşləri dəvət edir həmin qarşılaşmaya. Gəlsinlər, dəstək versinlər. Avrokuboku mövsümünün beləcə startı verək və 2-1! 2-1! İnanmayacaqsa ama maç 1-1 bitəcək deyəndə göz qaytarırdı. Yasin Benziya Qarabağ formasında qolunu vurur və bu qarşılaşmada böyük ölçüdə, böyük ehtimalla komandamıza qələbə qazandırır. 2-1, 4-cü artılmış dəqiqədə yenə də ayrı futbolçuların bərdi ustalığı rol oynadı. Qaraqarayevdən möhtəşəm ötürmə və burada Benziya görürsünüz, çətin vəziyyətdə bir anlıq topu saxlayır pauzada, müdafiəçini də alladır. Bax bu pauza
çox vacib idi. Sakit şəkildə topu Collingin əlinin altından qapıya göndərir və bəlkə də Qarabağa bu görüşdə qələbə qazandırır. Belə oyunlarda maksimumu vurmaq lazımdır ki, Qarabağ da faktiki olaraq bunu eləyir və son dəqiqə qoluyla, birisi dəqiqə əvvəl dediyim o arzu, o istək baş tutdu. Son dəqiqə qoluyla qələbə qazanmaq çox gözəldir. İstənilən qələbə gözəldir. Avrokubok mövsümünə qalibiyyətlə başlamaq da çox gözəldir.